Hoş gelmişsiniz. Hoş bulduk Sayın Cumhurbaşkanım. Sizi salamlıyorum. Eminim ki Azerbaycan'da günleriniz hoş geçecek. Aslında vətəninizdəsiniz. Ve eminim ki burada özünüzü evinizdeki kimi hissedeceksiniz. Türkiye-Azerbaycan dostluğu, kardeşliği bugün en yüksek zirvededir. Ve bütün meselelerde biz her zaman birbirimizin yanındayız. Ve ikinci Qarabağ müharibəsi bir de bunu bütün dünyaya gösterdi ki, Türkiye-Azerbaycan bir yerdedirler. Ve aziz kardeşimin Recep Tayyip Erdoğan'ın hürmetli prezidentin desteği ilk saatlerden bizi ruhlandırdı. Çünkü müharibənin ilk saatlerinden başlayarak Türkiye ve onun Cumhurbaşkanı bize mənəvi ve siyasi destek vermiştir ve müharibənin son gününe kadar bu mənəvi ve siyasi destek gösterilirdi. Ve ikinci Qarabağ müharibəsinde qələbəmiz elbette ki bölgede yeni bir gerçek yarattı, yeni reallık yarattı ve Türkiye ve Azerbaycan bölgede öz imkanlarını genişlendirdiler. Bizim rolumuz arttı ve artacak, təsir imkanlarımız arttı ve artacak ve birgə həyata keçirdiğimiz bütün layihələr, təşəbbüslər bölgədə sabitliyin, sülhün təmin edilməsi üçün önəmli rol oynayır. Bizim əlaqələrimiz haqqında saatlarla danışmaq olar. Siz bütün bunları yaxşı bilirsiniz. Əlaqələrimizin təməlində xalqlarımızın qardaşlığı dayanır və liderlərin siyasi iradəsi dayanır. Və Türkiyə və Azərbaycan iki qardaş ölkə kimi bundan sonra da bütün məsələlərdə bir-birini dəstəkləyəcək, bütün məsələlərdə bir-birinin yanında olacaq və öz əməli, praktiki işləri ilə, addımları ilə yaşadığımız bölgədə sülhün bərqərar olmasında öz səylərini davam etdirəcək. Mən əminəm ki, siz fəaliyyət müddətində bu əlaqələrin daha da inkişaf etməsi üçün öz səylərinizi göstərəcəksiniz. Sizə uğurlar arzulayıram və Azərbaycana, vətəninizə xoş gəlmişsiniz deyirəm.